Nəsə, dostlar, gəlirəm bir neçə mənə olan müraciətlərə. İndi müxtəlif regionlardan gələn 3 məktubu sizin diqqətinizə çatdıracağım. Bakı şəhərindən də var və digər rayonlardan, Gəncədən də var, hal-hazırda onlar indi saytlarda işlənirlər. Beyləqan rayon sakini Qədimov İlkin Müseyib oğlu yazır. Hörmətli Vüqar bəy, may ayının 15-dən ünvanlı sosial yardımla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsək də yoxlanışa heç kim gəlmir. Mən Qədimov İlkin Müseyib oğlu yazaraq sizdən xahiş edirəm ki, problemimi işıqlandırasınız. Bildirirəm ki, 2 övladım var. Yoldaşım işləmir. Evdar qadındır. Adımıza torpaq sahəsi yoxdur. May ayının 15-dən ünvanlı sosial yardımla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etmişəm. Hələ də gəlib baxış keçirən yoxdur. Vəziyyətimiz çox pisdir. Ehtiyacımız olmasa heç müraciət də etməzdim. Bu qurum biz kasıblar üçün deyil. İmkanlı şəxs müraciət edir, dərhal yoxlama gəlir, amma kasıbın heç yerdə bəxti gətirmir deyə Beyləqan rayon sakini Qədimov İlkin Müseyib oğlu bizə müraciət ünvanlayır. Keçirəm obrusu müraciətə. Usar rayonu Urva kənd sakini Xasiyeva Məkanət Çələmir qızı. Hörmətli redaksiya, əvvəllər aldığım ünvanlı sosial yardımı 2023-cü ildən bəri dayandırıblar. Bu ilin yanvar ayında yenidən müraciət etsəm də, evimə baxış keçirilmədən rədd cavabı verilib. Ancaq vətəndaş imtinanın səbəbini anlamadığını bildirir. Mən Xasiyeva Məkanət Çələmir qızı yazaraq bildirirəm ki, ünvanlı sosial yardımımı qanunsuz olaraq kəsiblər. Böyük oğlum keçən il Azərbaycan Texniki Universitetini bitirib. Əlil atası ilə qalaraq ona baxır. Mənimlə qalan kiçik oğlum 9-cu sinifi bitirib. Övladımla tək oluruq. Kətdə yaşayırıq. 2010-cu ildə həyat yoldaşımdan rəsmən ayrılmışam. 3-də 1 hissə aliment alıram. 34 sot pay torpağınla sahibəm. Vəyənim var, vergimi verirəm. Keçən ilin oktyabr ayında bir qrup nümayəndə özlərini məskunlaşdığım yerə yetirdilər. Həmin vaxt qonşunun inəyini mənim adıma qeyd etdilər və mənə ünvanlı sosial yardımla bağlı imtina cavabı gəldi. Təzədən müraciət etdim. Dekabr ayında yoxlama gəldi. Neçə ildir zaksımın çıxarışı ilə yardım alırdım. Bu dəfə buna baxılmadı. Qətnamə istədi və yenə imtina edildi. Uşağın onlayn dərsləri var deyə Wi-Fi şəbəkəsini yeni çəkdirmişdim. Onu belə bəhanə elədi ki, evdə Wi-Fi-im var deyə sənə ünvanlı sosial yardım düşmür. Sənədlərim yerli yerindədir. May ayından yeni qaydalarla ünvanlı sosial yardımın bərpa olunması üçün müraciət etmişəm. Bu qədər vaxt keçib, hələ də xəbər yoxdur. Təəssüf ki, işimə baxan bir kəs yoxdur. Gəlirəm bir başqasına. Mingəçevir şəhəri Xan Şuşinski küçəsi 28A. Baxın, Beyləqan, Qusar, Mingəçevir, hər regiondan var bula. Ünvanda yaşayan Mustafa Eyva, Sevinç Nəsrəddin qızından Hürriyyət Əsr redaksiyasına şikayət məktubu daxil olub. O, aldığı ünvanlı sosial yardımın kəsilməsindən şikayətçidir. İddia edir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə müraciət edib, ona sistemdə imtinanın görünmədiyini, sadəcə araşdırıldığı vurğulanıb. Vətəndaş 4 aydır yoxlama getdiyini, evinə baxış keçirilmədiyini bildirir. Mən Mustafa və Sevinç Nurəddin qızı yazaraq nəzərinizə çatdırmaq istəyirəm ki, 2019-cu ildən bəli ünvanlı sosial yardım alırdım. 5 və 6 yaşında 2 oğlum var. Onların pampers pulundan tutmuş müəyyən məbləğə cəm vəsaiti verirdilər. 2023-cü ilin iyul ayında sənədlərimi göndərmişdim. Sentyabrda yoxlama gəldi, oktyabrda təsdiqləndi, 6 ay aldım. Daha sonra pul kəsildi, martda təzədən icraçılar gəldi. Yazdılar, pozdular, yenidən getdilər. Yoldaşım işləmir, özüm dost MMC-də sübürcəsi kimi pul qazanıram, amma dolana bilmirik. 4 ay olar ki, ünvanlı sosial yardımla bağlı müraciətimizə cavab gəlməyib. Qaynar xəttə zəif vururuq, deyək ki, atqaz yoxdur, yəni imtina yoxdur. Sadəcə sənədlərinizdə yoxlama aparılır. Mən də etiraz edirəm ki, bu qədər ay keçib, yoxlanış niyə bitməyib? 507 manat pulum kəsilib.
səbəbi açıqlanmırlar. Elə deyirlər, gözlə. Bəli, müraciət eləyənlərin hər birinə, dostlar, hər birinə deməli bir şey deyirlər, bir qayda olaraq, elektron qaydada bundan sonra işlərə baxılacaqdır. Biz, deməli, müdaxilə eləyə bilmərik sistemə. Sistem özü müəyyənləşdirir. Girin sistemdən, baxın. Qanun deyir ki, 15 gün müddətində yoxlama gəlməlidir. 15 iş günü müddətində. Hə, bunu bayram salırlar, seyran salırlar, mincir hoqqadan çıxırlar, 2-6 bazar salırlar, neyinə çıxsınlar. Amma bu üst-üstə götürəndə eləsin 20 gün. 20 gün içərisində ən azı bunlar gedib yoxlamalıydılar. Və qanun 15 gün içərisində deyir, demir 15 gündən sonra. Və sistemə girən vətəndaşa orada nə göstərilir sistemdə? Yazılır ki, sizin deməli, müraciətiniz emal olunur. Bilmirəm, bu emal zavodudur, emal fabrikidir. Bu nədir? O şeyin sözü amma siyahuş deyir, deyə bilmirəm, bu fransuz ki, italyans ki, bilmirəm, nəzli biliskidir. Bu sistem nəzli biliski bir sistemdir ki, 4 aynə, 5 aynə emal eləyir vətəndaşın müraciətin. Nə emal eləyəcək ondan? Emal eləyib nə alacaq? Ayran çıxardacaq, yağ çıxardacaq, qatır. Nə emal eləyirsən orada? Mən dünən dedim, bir daha təkrarlayacağım, hər verilişimdə də bu məsələni qaldıracağım. Sahil Babayevin bir tərəfi ermənidir. Bunu hər kəs bilir. Bir tərəfi ermənidir. Ola bilsin ki, üzdə bildirməsə də, arxada bizim millətə nifrət eləyə bilər. Bu da qeyri-adi bir şey yoxdur. Çünki niyə? Öldürülənlər içərisində bəlkə də onun dayısı uşaqları var, xalası uşaqları, nəm nələrisə var. Qohum-əqrabası var onun içində. Bundan dolayı bizə nifrət eləməsi təbiidir. Baxmayaraq ki, Azərbaycan hökumətində təmsil olunur. Özdə ən yüksək postda, ən strateji əhəmiyyətli postda. Və nəzərə alsaq ki, qazilərin də problemlərini, Sosial Müdafiə Nazirliyi, hərbiçilərin də pensiya işini aldılar, verdilər Sosial Müdafiə Nazirliyinə. Bundan sonra əskərliyə gedənlərin də, deməli, bu hər komissiyadan keçməsi üçün səhiyyədən, hər nədir, həkim komissiyası keçməsi üçün yenə də yönləndirdilər, bütün hamısı yönləndirdilər. Bu deməkdir ki, Azərbaycan vətəndaşlarının başına itin oyunu açılacaqdır. Bu bir mənalıdır. Amma məni düşündürən başqa şeydir. Bu sistemi yazan da mı ermənidir? Bu sistemdə işləyənlər də mi ermənidir? Vətəndaşın evinə gedib yoxlama keçirənlər də mi ermənidir? Qardaş, nə oldu elə? Bu Sosial Müdafiə Nazirliyindəkilərin hamısının 50% ermənidir. Bu xalq onların nəslin nəcəbətinə güllə atıb. Tayfa toluğun qırıb. Neyinibdir bu xalq sizə? Mənim sualıma bir cavab verə bilərsiniz. Neyini bu xalq sizə? Mən Sahil Babayevi dedim, ey qardaş, başa düşdüm. İndi sabah Sahil Babayevin qayını ilə bağlı bir materialı sizin diqqətinizə çatdıracağım. İzləyin. Bizdən yığılan pullar görün hara gedir. Təsəvvür edin ki, Sahil Babayev çıxıb prezidentə və mətbuatda açıqlama verir ki, mən ekonomiya elədim, 150 milyon pul kəstim. Kimdən kəstim bu pulu? Acından ölən vətəndaşdan. Kimdən kəstim? Əlildən. İnvalidlərdən, zəlildən, kasıbdan, yoxsuldan, kimdən kasıb? Bu hökumət dilənçidirmi ki, dilənçinin payına göz tikir? Bu hökumət o qədəmi şərəfini itirib bu dövlət ki, öz vətəndaşının ona ayıracaq olan yardımına göz tikib. Siz bu hökuməti niyə bu qədər alçaldırsınız? Axı bu hökumət qalib bir hökumətdir. Bu dövlət qalib bir dövlətdir axı. Bu hökumət uzun illər, 100 illər boyu ilk dəfə olaraq öz torpaqlarını şərəfsiz bir millətdən geri alan bir millətdir axı bu dövlətdir. Siz bunu niyə bu qədər alçaldırsınız? Niyə bunların şəxsiyyətinə toxunursunuz? Niyə bizim dövlətimizi bu qədər ləkələyirsiniz? Və mən buradan ölkə başçı İlham Əliyevə səslənirəm. Cənab Prezident, bu qədər ölkədə bir adam tapa bilmədiniz ki, Sosial Müdafiəsi Naziri qoyasınız, bir tərəfə erməni olanı gətiriz, qoydursunuz. Sabah parlament seçkilər keçirəcək. Əminliklə deyirəm ki, parlamentə düşənlərin içində artıq bir neçəsi ilə bağlı araşdırma aparmışam. Siyahılar açıqlanıb ki, kimlər parlamentə düşəcəklər. Onların artıq bir neçəsinin 50% ermənidir. Ana tərəfi ermənidir. Niyə, qardaş? Bura Ermənistan dövlətidir. Bu dövlət kimin dövlətidir? Əgər bu türklərin dövləti deyilsə, Ləzgilərin dövləti deyilsə, Talışların dövləti deyilsə, bu Azərbaycanların dövləti deyilsə, bu ermənilərin dövlətisə, niyə onun adını biz Azərbaycan qoymuşuq? Niyə? Səbəb nədir? Böyük Ermənistan yaradırdılar da dənizdən dənizə. Verədiyi adını da dəyişərdik, olardı Böyük Ermənistan qutarıb gedərdi. Hər kəs bilərdir ki, qardaş, ya erməninin əlin altına işləməlisən, ya bu ölkəni tək edib getməlisən, xaricdə yaşamalısın. Niyə bu işgəncə verilir bu xalqa? Niyə bu kasıbın, küsubun,
3 manat, 5 manatına dövlət göz dikir. 150 milyon manatla. Bu milyon nə də 150 milyon Kərəm Mustafayev işdən çıxardıblar. Kərəm Mustafayevi tutub ayaqlarına silkələsən belə. Ayaq usta ha, silkə onun cibindən 150 milyon pul çıxacaqdı. Mən onun vardatını demirəm ha. Malı, mülkün, şirkətlərin, qardaşının milyardlarını demirəm. Hələ cibindən tökülən, Kərəm Mustafayevin cibindən 150 milyon pul tökülən. Bu 150 milyon nədir ki, Azərbaycan dövləti dilənçi payına möhtəc olmuş bir əhalinin puluna göz dikir. Biz bu qədər mi dilənçi, biz bu qədər mi düşük bir dövlətik? Nədir bu? Niyə bizi bu qədər incidirlər? Xalq zaten bədbaxtdır. Xalqın evi yıxılıb, dübədi düzlənib. Sürü kimin, kim ağzını haraptır ora gedir. Səhər gətirginə, parlament seçkinə, 5 kilo kartoşkoqo qapısına gelib səsini satacaq. Anlamayacaq ki, o səsini satmır. 5 kilo kartopa öz şəxsiyyətini satır. Bu, bunu bilməyəcək. Anlamayacaq. Çünki cahildir millət. Böyle mən 34 nəfər adamla danışmışam. Ünvanlı sosial yardımla bağlı. Mənim köməkçim gəlib ki, içəriyə. Deyil olmaz axı belə. Niyə, qardaş? Niyə?